Salamlayıram, mən Gülya Mixra, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün öz səhifəmdə çox asan, tez başa gələn bir ləzzətli, soğanlı, yer kökülü kartof kotleti hazırlayacağam. Əgər maraqlıdırsa, videomu sona qədər izləyin. Bunun üçün bizə lazım olacaq 4-5 ədəd kartof, 1 ədəd yer kökü, 1 ədəd soğan, zövqə görə duz və istiot, 1 stəkan yumru düyü, uzun düyüdən də istifadə edə bilərsiniz və göy göyərti. Mən burada götürmüşəm kişniş və çüyüd. Bu yayda mən dondurmuşdum qış üçün. Göydür, donmuş göy göyərtidir. Onda qeyd edim ki, əgər soyuducudan çıxaran kimi sırazı istifadə edin. Əgər gözləsəniz ki, donu açılsın, onda yaxşı olmayacaq. Çıxardan kimi istifadə edin. İlk növbədə nə edirik? Düyünü suda bişiririk. Sonra kartofu da suda bişiririk və yer kökünü və soğanı yaxşı-yaxşı qızardırıq. Yer kökünü tiorkanın iri gözündən keçirdim, soğanı isə əlimlə xırda-xırda doğradım. İndi isə mən bunları bir yerdə qızardacağam. Beləliklə, artıq düyümüz də bişdi. Mən düyünü süzdüm. Kartoşka da bişdi. Çəngəldən yaxşı-yaxşı əzib püre halına gətirdim və soğanla da yer kökü qızardı. İndi isə mən bunun üçünü də bir yerə qatıb qatışdıracağım. Və ən sonda da doğradığım soyuducuda dondurulmuş göydən istifadə etdim. Əlbəttə ki, zövqə görə duz və istiot da əlavə edirik. Mən soğançanı qızardarkən biraz əlavə etmişdim, onun üçün də bunun hamısını əlavə etməyəcəm. Qorxuram ki, çox duzlu olar. Və yaxşı-yaxşı qarışdırdıqdan sonra qızarda bilərik. Tavanı yaxşı-yaxşı qızardırıq. Üzərinə su duruyaq və yaxud da kərə yağı əlavə edirik. Və başlayırıq əlimizdən kotletimizə forma verməyə. İstədiyiniz böyüklükdə götürə bilərsiniz. Qaydadan. Budur artıq bizim çox ləzzətli kartof kotletimiz də hazırdır. Görünüşü belədir, dadı isə çox ləzzətlidir. Məncə hazırlamalısınız, peşman olmarsınız. Həm də ki, yenilik olar. Bugünlük bu qədər mənim əzizlərim. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Aşağıda da öz fikirlərinizi mənə yazmağı yaddan çıxartmayın. Sağ olun, sağlıqla qalın. Hazırlayan hər kəsə nuş olsun.